Gəlir ki, Ənəs bin Məlik radiyallahu anh deyir ki, Qala Rasulullah sallallahu aleyhi ve sellem, La yəstəqimu imanu abdin hətta yəstəqimə qalbuhu. Bir qulun deyir, qəlbi doğru istiqamət üzərə olmayınca, onun imanı doğru istiqamət üzərə ola bilməz. Bax, nə qədər hədisdə var, hamısı qəlbə işarə eləyir. Qulun deyir, qəlbi doğru olmayınca, doğru istiqamət üzərə olmayınca, onun imanı doğru istiqamət üzərə olmaz. Deməli, Hafiz ibn Rəcəb, rahimahullah, bu hədisin şərhində deyir ki, burada imanının doğru istiqamət üzrə olması, əməllərin istiqamət üzrə olması nəzərdə tutulur. Əzaların da əməlləri qəlb doğru istiqamət üzrə olmasa düzgün olmaz. Və qəlbin də doğru olması o deməkdir ki, onun içi qəlb, yəni Allahın sevgisi ilə, ona itaətin sevgisi ilə dolu olsun. Və Allaha olan asilikləri də qəlb sevməsin. Qəlbi salamat olmayınca o imanı doğru olmaz, düzdür. Salamat qəlbdən danışır. Salamat qəlb o qəlbdir ki, o qəlbdə Allahın sevgisi var. Əzəmətləşdirib Allahın sevgisini qəlbində. Doludur onun qəlbi Allah sevgisi ilə. Və Allaha olan itaəti o sevir. Və Allaha olan asilikləri sevmir. Harda başladı kökü? Qəlbdə. Sonra nə olur? Bu qəlbdə formalaşan bu Allah sevgisi, Allaha itaətin qəlbdə əzəmətləşdirilməsi əzalara sirayət eləyir. Sonra əzalar doğru istiqamət üzrə olur. Və əzalar doğru istiqamət üzrə olanda onun imanı doğru istiqamət üzrə olmuş olur. Bunun əksi olarsa, qəlbdə Allah sevgisi olmasa, Allaha itaəti qəlb sevməsə və asilikləri əksinə sevsə, nə olar? O qəlb salamat qəlb olmaz. O qəlb salamat qəlb olmazsa, əzalar salamat olmaz. Əzalar salamat olmazsa, qulun imanı salamat olmaz. Qulun imanı doğru istiqamət üzrə olmaz. Daim onda nəsə bir nə olacaq? Naqisli olacaq. Deyir, Həsən Əl-Basri Rahimullah bir kişiyə deyir ki, Davi qəlbək, qəlbivi müalicə elə. Bir kişiyə nəsiyyət edir, qəlbivi müalicə elə. Həqiqətən Allahın qullardan deyir tələbi, Allahın qullardan deyir istəyi, onların qəlblərinin islahıdır. Qəlb də ancaq islah o zaman olur ki, o Allahın bilgisi ilə, Allahın əzəməti ilə o dolmuş olsun. Az öncə dediyimiz kimi, Allah sevgisi ilə, Allah qorxusu, Allaha ümid, təvəkkül onun qəlbində dolmuş olsun. Və bu eyni zamanda nədir qardaşlar? Bax, qəlbdə deyir bunlar dolu olsun. Allaha sevgi, Allaha əzəmətləşdirmək, Allaha təvəkkül, ümid. Nədir bu? Hamısı tövhid. Hamısı tövhiddir. Bu deyir, lə iləhə illallahın mənasıdır əslində. Lə iləhə illallahın mənası elə budur. Qəlbin islahı, o qəlbin ilahının heç bir şəriki olmayan tək Allah olmayınca bu mümkün deyil. Yəni, qəlb o zaman islah olur ki, o qəlbin ilahı tək olan Allah olsun. Baxın, qəlbin ilahı tək olan Allah. Bunu hara bağlayır? Şeyx deyir ki, bax, ayəyə bax, Allah Azza və Cəllə nə deyir? Lau kana fihima alihatun illallah lafasadata. Əgər o göylərdə və yerdə Allahdan başqa məbudlar olsaydı, ikisi də fəsada uğrayardı. Həm göylər, həm yer. Burada istisna olduğu nəsə bir şey. Səmalar və yer bütün hər bir şeyə aiddir. Bizim qəlbimiz də hardadır? Bu səmaların və yerin içərisində olan cüzi məxluqlardan biri düzdür. Ən böyükdən ən kiçiyə kimi, əgər hər hansı bir məxluq özünə Allahdan başqa bir ilah götürərsə, mütləq o fəsada uğrayacaq. Ona görə də deyir, qəlbin ilahı tək olan şəriki olmayan Allah olmalıdır. Əgər sənin qəlbində tək və şəriki olmayan Allahdan başqa bir ilaha yer olarsa, sənin qəlbin fəsad olacaq. Fikir ver. Gör, hansı ayəni hara gətirdi. Səmalarda və yerdə deyir, Allahdan başqa məbud olsaydı, ilah olsa, ikisi də xarab olardı. Sənin qəlbin də o səmalardan və yerdən olan bir şeydir. Yerdədir, düzdür? Bir cüzi bir məxluqdur. Əgər o qəlbin ilahı, tək olan ilah olmasa, orada Allahla yanaşı başqa bir ilah da olsa, məbud olsa, yönəldiyi, Allah kimi sevdiyi, Allah kimi qorxduğu, Allah kimi ümid bəslədiyi, qəlb xarab olur, fəsad olur.
O qəlb artıq özünə Allahdan başqa ilah götürmüş olur.